Hər vaxtınız xeyir olsun. Real TV-nin efirində problem verilişində xoş gördük. Komandamız bugün yenə də vətəndaşlarımızın şikayətlərini işıqlandıracaq. Onları təqdim etməzdən öncə ünvanımızı xatırlatmaq istərdim. Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. Vətən müharibəsi qəhrəmanı. Azərbaycan Respublikasının ən yüksək fərqlənmə dərəcəsi. Vətən müharibəsində qələbə münasibəti ilə təsis edilən bu ada və medala bugünə də 83 hərbçimiz layiq görülüb. Onlardan 49 nəfəri sağlığında, 34 nəfəri isə ölümündən sonra. Bu yüksək dərəcəyə layiq görülən vətən müharibəsinin şəhidləri sırasında 5 uşaq atası olan 29 yaşında şəhadətə yüksələn Azərbaycan Silahlı Qüvvələrinin giziri Elyar Əliyevin də adı var. Vətən müharibəsi qəhrəmanı medalı şəhidin doğulduğu və yaşadığı Qobustan rayonunun Sədəf kəndində ailəsinə təqdim edilib. Prezident İlham Əliyevin sərəncamı ilə ölümündən sonra Vətən Müharibəsi Qəhrəmanı medalı ilə təltif edilmiş gizir Elyar Arifoğlu Vəliyevin ailəsinə həmin medal təqdim olunub. Təqdim etmə mərasimi Qobustan rayon icra hakimiyyətində baş tutub. Tədbirdə Qobustan rayon icra hakimiyyətinin başçısı, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Qobustan bölməsinin idarəsinin rəisi, Qobustan rayon prokuroru, polis şöbəsinin rəisi, şəhidin həyat yoldaşı və övladları iştirak ediblər. Tədbirdə şəhidlərimizin əziz xatirəsi yad edilib. Daha sonra şəhid Vətən Müharibəsi qəhrəmanı Elyar Vəliyevin keçdiyi yoldan, göstərdiyi qəhrəmanlıqlardan söz açılıb. Vətən Müharibəsi qəhrəmanı medalı Qobustan rayon icra hakimiyyətinin başçısı tərəfindən şəhidin oğluna təqdim olunub. Salam bir. Hüseyin Vəliyev atasına həsr etdiyi şeirlə çıxış edib. Füzuli, bütün bir qala bağlı oldu amalı, dillərə bir dastan, hadı fadəyi, mən Elyarın balatıyam. Şəhidin həyat yoldaşı Türkanlı Vəliyeva onunla fəxr etdiyini bildirib. Qəhrəmanlar boşa qəhrəman olmadılar. Vətənin için, Azərbaycanın için qəhrəman oldular. Bugünkü gündə qəhrəmanlarımızı da dəyərləndirirlər, şükür Allaha. İlk gündən belə bizə baxılıb. Elyar sağ olanda da vətənindən razı olub. Bugünkü gündə də razıyıq, heç nəyə razılığım yoxdur. Vətən sağ olsun. Qəhrəmanlar, yenə deyirəm, boşa qəhrəman olmurlar, vətəni için olur. Şükür Allaha, Elyar qorxmaz idi. Elyar igid idi. Elyar qəhrəman idi. Qəhrəmanlığa layiq idi. Layiqincə də dövlətimiz onun dəyərini verdi. Düzdür, medalın iki yüzü var. Bir kədər. Bir sevinç. Sevinirəm, amma yenə də birisi kədərdir. Amma şükür Allaha, o Elyar mənim başımı uca eləyib. Qeyd edək ki, Elyar Vəliyev 1991-ci ildə Qobustan rayonu Sədəf kəndində anadan olub. O, hərbi xidmətini xüsusi təyinatlı dəstənin tərkibində keçib. Daha sonra da həyatını hərbiyə həsr etmək qərarına gəlib. Azərbaycan ordusunun giziri olan Elyar Vəliyev, ərazi bütövlüyümüzün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Füzulinin, Cəbrayılın və Qubadlının azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. O, oktyabrın 19-unda Qubadlı döyüşləri zamanı qəhrəman şəhid olub. Dünən axşam saatlarından başlayaraq haramsız yağan yağış və güclü külək daşkəsən Göygöl, Gədəbəy, Şəmkir, Samux və Goranboy rayonlarında ciddi fəsadlar törədib. Gədəbəy rayonunda isə güclü yağış nəticəsində yaranan sel təəssüf ki, bir nəfərin ölümünə səbəb olub. İyulun 8-i səhərədək ölkə ərazisində qeyri-sabit hava şəraiti müşahidə olunub. Bəzi yerlərdə şimşək çaxıb arabir yağış yağıb. Əsasən şimal və qərb rayonlarında yağıntılar intensiv xarakterli olub və yağan yağıntılar nəticəsində bəzi dağ çaylarının qısa müddətli sel keçib. Ayrı-ayrı rayonlarda dolu düşüb. Bugün gün ərzində də əsasən şimal və qərb rayonlarında şimşək çaxacağı arabir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə yağıntılar intensiv xarakterli olacaq. 9-unda prosesin davam edəcəyi, onun gündüz yağıntının kəsiləcəyi, əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır. Binəqədi rayonunun sakinləri illərdir yolsuzluqdan əziyyət çəkdiyini deyirlər. Verilişimizə müraciət edən vətəndaşlarımızın sözü gedən problemini biz də öz növbəmizdə işıqlandıraraq aidiyyəti quruma ünvanladıq.
Binəqədi rayonu DSK 4 deyilən ünvanın sakinleri yollarının vəziyyətindən giləylənirlər. Onlar deyir ki, təmirsiz, asfaltsız yolları ilin yağıntılı fəsillərində xüsusilə keçilməz olur. Payız-qış mövsümü bitsə də bu sakinlərin problemi bitmir. Çünki isti havalarda təmirsiz yol başqa bir problemlə qarşılarına çıxır. Tozlu hava problemi ilə. Hələ yaydır, su yoxdur. Birazdan da yağış yağacaq. Suyun selin içindən maşınlar nə gəlib nə gedir. Mənim balaca 4 yaşında nəvəm düşdü kanalizasiya. Zibilin içinə yanında olsun Allah. Pis zibilin içinə onu öldük qutardıq. Onu güclə çıxartdıq oradan. Belə çox pisdir bizim vəziyyətimiz. Yol işimiz çox çətindir. Sakinlər iddia edir ki, dəfələrlə şəxsi vəsaitləri hesabına yola çınqıl töküb, vəziyyəti bacardıqları qədər yaxşılaşdırmağa çalışıblar. Problemin ən pis tərəfi odur ki, yolsuzluq həyati məsələlərdə də özünü göstərir. Belə ki, təcili tibbi yardım, taksi xidməti vaxtında bu əraziyə gəlib çıxa bilmir. Elektrosetdən gəliblər bu yolda, işıq çəkirlər buradan, kanalizasiya çəkirlər, yolu dağıdıb çıxıb gedirlər. Şeyben töktürüyü, qum töktürüyü, cəmaat məhlə cəmaatı yığışıb buranı düzəldirlər. Bir aydan sonra gəlir ki, yolu qazırıq. Kaq abış norus demişkən. Sökürük, sökürlər dağıdılar düzəldən yoxdur. Sakinlərin problemini məhsul qurum olan Binəqədi qəsəbə bələdiyyəsinə çatdırdıq. Bələdiyyə sədrinin muavini, sədrin səlahiyyətinin müvəqqəti icra edən Rəşad İsayev küçənin qəsəbə daxili yollara aid olmadığını bildirdi. Lakin problemin yerli bələdiyyə tərəfindən nəzarətə götürüləcəyinə də söz verdi. Hal-hazırda bələdiyyə tərəfindən müəyyən müvafiq işlər, qurumlar var ki, onlar tərəfimizdən müraciət olunub. Onlar da bizə müsbət fikirlərini bildiriblər. Amma müəyyən kiçik kanal xəttlər ki var, kanalizasiya xəttlərdir, müəyyən su xəttlərin müəyyən ünvanlara verilməsidir. Müəyyən küçələrdə asfaltın simes alt yapının bələdiyyə tərəfindən düzəlməsidir. Bir də müəyyən kvadratlar var ki, həqiqətən də bələdiyyə tərəfindən icra olunur köməkçi yollardan. Amma əsas küçələr Azərəftə yol servisinin balansındadır və onların təşəbbüsü ilə həyata keçirilir. Hal-hazırda qəsəbə ərazisində 3 istiqamətdə asfaltlaşma işləri aparılır. 2 istiqamətdə iri diametri böyük turbalardan kanalizasiya işləri aparılır. Demək ki, qəsəbəmizin 4 tərəfi də işıqlandırılıb küçə işıqları ilə. Adedən asfaltda da ki, hal-hazırda işlər aparılır. Yəqin ki, qısa bir müddətdə orada bir problem qalmayacaq. Ümid edirik ki, bu problem növbəti yağıntılı mövsüm gəlməmiş öz həllini tapacaq. O, 2-ci Qarabağ müharibəsində ilk günlərdən cəbhəyə yollanıb, Füzulidə, Cəbrayılda döyüş yolu keçib. Oktyabrın 9-u Füzuli istiqamətində gedən ağır döyüşlərdə şəhidlik zirvəsinə ucalan Nicat Abdullayevdən danışıram. Şəhidimizin xatirəsi bir zamanlar yaşadığı Sulutəpə qəsəbəsində əbədləşdirilib. Onun adına inşa edilən xatirə bulağının açılış mərasimində İlkin Abbas olub. 44 günlük vətən müharibəsində tarixi qələbənin əldə edilməsində misilsiz fədakarlıq göstərən şəhid Nicat Abdullayevin xatirəsinə həsr edilmiş bulağın açılışı olub. Şəhidimizin xatirəsinin əbədləşdirilməsi məqsədi ilə bulağın açılışı yaşadığı Sultəpə qəsəbəsində olub. Mərasimdə şəhidin igidliyindən söz açılıb və onun xatirəsinin heç zaman unudulmayacağı vurğulanıb. O, 1995-ci il sentyabrın 4-də Saatlı rayonunun Seydilər kəndində dünyaya göz açıb. Daha sonra ailəsi ilə birlikdə Bakıya köçən Nicat uşaqlıqdan vətənpərvərliyi ilə seçilib. Elə bu sevgi də onu hərbi hissəyə aparıb. Müharibənin başlamasına da ən çox sevinənlərdən biri Nicat olub. Vallahi mən də fəxr edirəm ki, mən oğlum vətən yolunda şəhid oldu. Çox ürəklə sevinə-sevinə getdi. Elə heç elə bil, məsələn, müharibəyə getmirdi. Yəni, danışırdı. Elə bil, haradasa oturub mənə danışır. Hiss eləmirdim ki, mən o müharibədədir. Bütün şəhidlərə hamısını Allah rəhmət eləsin, mən də oğlum onların içində olmaq şərti ilə. Allah hamısına rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfaf versin. Burada gələnlər, qonşularım, tanışlarım, Allah canlarını sağ eləsin. Mən həməşə oğlumla fərq eləyirəm, eləyəcəm də. Bulağın istifadəyə verilməsində əsas məqsəd isə şəhidlərimizin xatirəsini uca tutmaqla yanaşı, yetişməkdə olan gənc nəsildə vətənpərvərlik hisslərini yüksəltməkdir. Bulaq kompleksində şəhid haqqında məlumat lövhəsi də açılıb. Tədbirdə şəhidin ailə üzvləri, dostları, qohumları və qəsəbə icra nümayəndəliyinin əməkdaşları da iştirak edib. Açılışda çıxış edənlər Nicatın cəsurluğundan və vətənə bağlılığından da söz açıblar. Şəhidlərimiz heç vaxt ölmür, həmişə qəlbimizdədir. Qəsəbəmizin də fəxridir.
ki, belə qəhrəmancasına vətən uğrunda bir şəhid oldu. Allah rəhmət eləsin. Mən bu Nicat kimi cəsur döyüşçü, yəni mən heyətində olmamışdım. Kompleksin önündə şəhidlərimizin ruhuna dualar oxunub. Açılışda iştirak edən məktəblilər vətən müharibəsi və şəhidlərimiz haqqında şeirlər səsləndiriblər. Vətənin köməyə ehtiyacında, yetdilər imdada dar ayağında, qanların tökülər torpağı uğrunda, adım tarixlərə yazılıb. Qeyd edək ki, Nicat Abdullayev Füzuli, Cəbrayıl uğrunda gedən döyüşlərdə fəal iştirak edib. Vətən müharibəsi başlanan gün müddətdən artıq hərbi xidmətdə olan hərbiçi kimi döyüşlərə qatılıb. 9 oktyabr Füzulinin Horadiz kəndi uğrunda gedən döyüşlərdə igidlik nümayiş etdirərək şəhidlik zirvəsinə ucalıb. Şəhid Nicat Abdullayev vətən uğrunda və Füzulinin azad edilməsinə görə medalları ilə də təltif edilib. Problem verilişində bugünlük sizə çatıracağımız bunlardır. Şikayətləriniz üçün daim açıq olan qaynar xəttimizi bir daha xatırlatmaq istərdik. 055-510-0202. Sabah yenidən görüşmək arzusu ilə sağ olun, salamat qalın.